Dinamo Əliyevmiş salam, Rəşidov, Laçın rayonu Boğazlı kənd sakini. 2011-ci ilin sentyabrın 21-də qız qaçırma ilə tutulmuşam. Getmişəm Suroka. Oradan da 2017-nin noyabrın 1-də cənab prezidentimiz mənə əfv edibdir. Gəlmişəm, cənab prezidentimizin də yaqın çanı bilir ki, da var, belə bir qərar verir ki, məhkumluqdan çıxan dərhal işindən təmin olunsun. Ona görə ki, gedib cinayət eləməsin. Mən də gəlmişəm, getmişəm Laçın rayonunun icra başçısı Aqil Nəzərinin yanına. Deyib, bugün, sabah, neçə dəfələrlə getmişəm, mənə iş verməyibdi. Mənim də əlimdə peşə məktəbinin diplomu var. Demişəm ki, məni işlə təmin edədə, mən türmədən çıxmışam. Mənə alladıb, vay. Sonra mənə hədə qorxu gəlir ki, sən məhkum olunmuşsan, səni tutdumaq heç nədir, nə bilim, biri-biri şeylə. Yəni, mən Ağır Nəzərlinin əlindən mənə iş vermədiyinə görə, Ağır Nəzərlinin əlindən aclıq aksiyası eləyəcəm. Aclıq aksiyası keçirəcəm. İndi də ağzımı da tikəcəm. Yəni, sırf Ağır Nəzərliyə görə. Mən vətənimi, dövlətimi sevirəm. Mənim, yəni, sırf Ağır Nəzərli məni alladır, mənə hədə qorxu gəlir. Yəni, Ağır Nəzərli məni işlə təmin olunduğum günə qədər olunmayacam, ölüncən ağzımı söhməyəcəm. Tikəcəm ağzımı. Mənə bax, aclıq aksiyası. Yəni, sırf Ağır Nəzərliyə görə. Yəni, mən yenə deyirəm, dövlətimi, vətənimi sevirəm. Hansı günü müharibə oldu, öndə gedəsi insanım. Yəni, mən Ağır Nəzərliyə görə. Ağır Nəzərli, mənə hədə qorxu gəlir. Sən tutulmuşsan, sən tutulmaq yenə kibir ikidir. Ondan sonra nəyəm, göbut adamla rəftar edir, danışıqlıqlarını bilmir. Yəni, yenə deyirəm, mənim ağzımı tikəcəm Ağır Nəzərliyə görə. Mənə iş vermədiyinə görə, iş verməsə də önümüzdən də söhməyəcəm ağzımı. İndi qalanda yenə arda olacaq çəkilişin, baxacaqsınız. Hə, gördüyünüz kimi, misalən bax, hal-hazırda ağzını tikib, dediyinə görə icra başçısı ona zülüm verir, ona hələ qorxu gəlir, iş istəyir, hər dəfə onu hədələyir ki, sən bir dəfə məhkum olunmuşsan, səni birdən məhkum elətdirərəm, səni belə eləyərəm, asaram, kəsərəm və o 2011-ci ildə qız qaçırma ilə həbs olunmuşdu. İlham Əliyev əf fərmanından sonra onu azad eləyib. İndi 1 il, 6 aydır adam deməli işsizdir, heç bir yerdə işləmir. Və bu daxmanın altında, yəni qohumun, qardaşın köməyi ilə yaşayır. Yəni bu adamın da tələbi Aqil Nəzərlidən onu işlə təmin eləməsidir və bu günə qədər də onu Aqil Nəzərli işlə təmin eləməyib və buna görə də bu adam bu qaydada ağzını tikməyə qərar verir. Sağ olun.